abunə olub videonu bəyənməyi unutmayın. Müğənni Damlanın ayağı zədələnib. Yeni Sabah az xəbər verir ki, bunu əks etdirən görüntüləri stilist Emil Haciyev Instagramda paylaşıb. Videoda müğənninin qoltuq ağacı ilə gəzdiyini görmək mümkündür. Məsələ ilə bağlı müğənninin meneceri Şəhriyar Abuşovlu əlaqə saxladı. O, saytımıza açıqlamasında bildirdi ki, hadisə sıraya görə baş verib. Damla xanım restorandan çıxarkən ayağı borxulub, pilləkənlərdən yığılıb. Hazırda vəziyyəti yaxşıdır. Onun sözlərinə görə, buna baxmayaraq müğənni bu gün bütün toyu idarə edəcək.